Uzun illərdir biz diplomsuz psixoloqlarla mübarizə aparırıq, lakin mən bu gün diplomlu psixoloqlardan danışmaq istəyirəm. Son zamanlar qarşıma videolar çıxır və psixoloqlar öz pasientlərinin кейslərini danışırlar, ələ salırlar, gülürlər. Bu özü heç bir formada etik kodeksə uyğun deyil və xüsusən də əgər bunu sırf məşhurlaşmaq, şou yaratmaq məqsədi ilə edilirsə, və bu bir təhqir edici formadadırsa, çünki tənqid özü bir mədəniyyətdir və tənqidi hər kəs bacarmır. Tənqidi bacarmaq üçün xüsusi bir belə deyək, istedad, dünya görüşü, savad lazımdır və hər kəsin bacara biləcəyi bir iş deyil. Və tənqid inkişaf yönümlü olmalıdır. Tənqid etdiyimiz insana onu elə formada ötürməliyik ki, qarşımızdakı inkişaf eləsin, təkmilləşsin, onu qəbul etsin. Lakin əgər bu təhqir formasında olursa və utanc verici, alçaldıcı formada olursa, burada hər hansısa bir inkişafdan söhbət gedə bilməz təbii ki. Və psixoloqlarımız da bunu təəssüflər olsun ki, bu formada edirlər. İndi belə bir sual doğur. Bir pasient olaraq niyə görə belə bir insanların yanına müraciət olunur? Səbəb nədir? Necə düşünürsünüz?